Rusiyanın Ukraynanın şərqində şəhərlərə hücumlara ara vermir. Dnepr şəhərinə endirilən raket zərbəsi nəticəsində 8 nəfər ölüb, 29-u yaralanıb. Dnepropetrovsk vilayət hərbi administrasiyasının rəhbəri Sergey Lısak məlumat verib ki, hücum nəticəsində alovlanan 5 mərtəbəli bina qismən dağılıb. Rusiya-Ukrayna müharibəsində ilk dəfə Tu-22M3 bombardmançı təyyarəsi vurulub. Bu barədə Ukrayna Hərbi Hava Qüvvələrinin komandanın general-leytinant Nikolay Aleşuk məlumat verib. O qeyd edib ki, vurulan təyyarə qanadlı raketlərlə təchiz olunub. Rusiya ötən gecə müxtəlif profilli raketlər və pilotsuz uçuş aparatları ilə də hücum həyata keçirib. Ümumilikdə 36 hava hücumu nəticəsində 22 müxtəlif tipli raketdən və 14 zərbə dronundan istifadə edilib. Bu arada Ukrayna prezidenti Volodymyr Zelenski Donetsk vilayətinin Slavyansk rayonuna səfər edib. O əskərlərlə görüşərək onları dövlət mükafatları ilə təltif edib. Xidmətinizə və Ukraynanın müdafiəsinə görə təşəkkür edirik. Dövlətimiz fəxr edir ki, belə döyüşçüləri var. Biz həkimlərimizin əməyini yüksək qiymətləndiririk. Əskərlərimizin həyatı üçün hər cür səy göstərdiyiniz, əskərlərimizi müalicə etdiyiniz və Ukraynaya xidmət etdiyiniz üçün təşəkkür edirik. Qərb ölkələri davam edən döyüşlər fonunda Ukraynaya hərbi dəstəyi gücləndirməyə çalışır. NATO-nun baş katibi Jens Stoltenberg, Böyük Yeddilik Ölkələri Xarici İşlər Nazirlərinin Kapridə keçirilən görüşündə bildirib ki, Alyans ölkələri Ukraynanı daha çox hava hücumuna müdafiə sistemləri ilə təmin etməlidirlər. Bugün əsas diqqəti hava hücumundan müdafiəyə yönəltmişik. Ukraynanın təcili olaraq əlavə hava hücumundan müdafiə sistemlərinə ehtiyacı var. Biz onları mümkün qədər tez bu silahlarla təmin etməliyik. Çünki döyüş meydanında vəziyyət ağırdır. Görüşdə tərəflər Rusiyanın dondurulmuş aktivlərindən Ukraynanın silah alışının maliyyələşdirilməsi üçün istifadə edilməsi imkanlarını da nəzərdən keçiriblər.